bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycandır yazmağı unutmayaq. Xəbər verdiyimiz kimi, 2 gün əvvəl İranın Xuzistan əyalətində terror aktı baş verib və hadisə nəticəsində 15 nəfər yaralanıb, 5 nəfər ölüb. Yeniyabaz.com İran mətbuatına istinadla xəbər verir ki, məsələ ilə bağlı açıqlama verən İranın İqtisadi Məsələlər üzrə Vitse-Prezidenti Möhsün Rezai terror aktını törədənlərdən 2-3 nəfərinin Azərbaycanla sərhəddə saxlanıldığını deyib. Rezai isə şəhərində terror hadisəsi zamanı ölənlərin dəfn mərasimində belə deyib. Bu terror hadisəsini törədənlərdən 2-3 nəfər Bakı sərhədini tərk etmək istəyərkən həbs edilib və əhvaza gətirilib. Əmin olun ki, bu hadisədə kimin əli olubsa, onu tutub, ondan qisas alacağıq. Məlumat üçün bildirək ki, 1954-cü ildə Xuzistan əyalətində anadan olan Möhsün Rezai 1981-97-ci illərdə İslam İnqilabı Keşikçiləri Korpusunun baş komandanı olub. Qeyd edək ki, 2006-cı ilin noyabrında hakimiyyəti 1994-cü ildə Buenos Aires'də Yahudi Mədəniyyət Mərkəzində baş verən partlayışda əli olmaqda şübhəli bilinərək, digər 6 İran vətəndaşı ilə birlikdə Rezayanın beynəlxalq axtarışa verilməsi üçün Interpola ərz